Müraciət eləyirəm. Dövlətimizə inanıram. Bilirəm ki, mənim hüquqlarımı qoruyacaqlar. Araşdırsınlar, görsünlər ki, bunun arxasında kimlər durur. Buna kim qol qanad verir, bu tək deyil. Bu tək insanın işi deyil. Bunu kim öyrədir? Bunu kim öyrədib salıb bizim canımıza? Bunu araşdırsınlar, tapsınlar. Mən artıq qorxuram. Evlatlarım üçün qorxuram ki, onların başına nəsə gələr, xəstəlik taparlar və yaxud bu işi, bu ananı, bu ana o uşağa o vəziyyətə salan səbəbləri oğratdırar da məndən başlar pul tələb eləməyə. Hər şey, mən ondan artıq hər şey gözləyirəm, hər şey. Yəni, hüquq mühafizə orqanları mənə kömək eləyin. Mənim ailəm bu saat təhdid altındadır. Bu xanımın əlindən bizi qutarın. Bu bizə gün vermir yaşamağa. Uşaqlarını istəyir, gəlsin, aparsın. Artıq mən bu vaxta qədər bir ana kimi, bir nənə kimi baxmışam, sinəmi vermişəm qabağa. Onlara necə, bütün Bakı balacadır. Hamı bilir ki, mən onlara göz bəbəyim kimi qoruyuram onları. Nə olsun, nə olsun, bir dənə üzr istəyirəm hamınızdan. Nə olsun ki, mən onların nənəsiyəm. Nə olsun ki, bir dənə mən onları doğmamışam. Mən onlara anadan artıq baxıram. Amma yenə də bu uşaqları dünyaya gətirən anası bunu istəmirsə, gəlsin, mən əvvəl gündən demişəm, yenə təkrar eləyirəm. Gəlsin, uşaqlarını aparsın. Mən alimentdir, aliment verək. Biz heç vaxt alimentdən qaçmamışıq. Hələ, alimentdən də artıq verək. Gəlsin, uşaqlarını aparsın. Mən ona bu vaxta qədər təklif eləyirdim ki, ev verim sənə, hər şey eləyim. Bu imtina eləyirdi. Hətta vəkilinə də demişdim, onda bir qadın idi vəkili. Dedi ki, Aymət ağam, nə gözəl şeydir, kaş hamıya bu təklif eləyəydilər. Dedim, sən sakit otur, can anası, çıx, yıx balaları başıva, yığış bu küçələrdən, yığış bu saytlardan, bu televiziyalardan, otur uşaqlar va. Mən ev problem deyil, mən ana axtarıram. Ana yoxdur. Bu uşaqlara mən ana axtarıram. Mən analıq eləyirəm. Bu anası, uşaqların anası qoymur. Yaxşı, daha biz bezmişik, mən balamı da öldürə bilmərəm. Sən mənim evladımın evini bir dəvə yıxmısan. Mən icazə vermərəm ki, onun məqsədi bu saat odur ki, mənim oğlum 5 ildir, bunlar ayrılırlar, oğlum evlənib, oğlum təzə evə köçüb, o bizi yaşamağa qoymur. Gündə qapıya hücum eləyir mənim evimə. Onun nə ixtiyarı var? O bir yad bir adamdır. Xahiş edirəm buradan bütün sosial şəbəkələrə, bütün televiziyalara mənim adımı bu insanla bərabər çəkməsinlər. Bu adam öz adı Aynurdur. Aynur Vaqif qızı. Bu təxəllüs götürüb özünə Canana. Bizə də özünü elə tanıtdırıb. Mən Xınayaxtıda bilmişəm ki, bunun adı Cananadır. Ay. Bəli, Xınayaxtıda bilmişəm ki, bunun Aynur. Bəli, bunun adı Aynurdur. Aynur Vaqif qızı. Xınayaxtıda bildiniz ki, bunun adı Canana deyil. Xınayaxtıda deyirəm, ay balam, bu, hamı deyir, ay Mətan xam, Aynur kimdir? Deyirəm, ay balam, bu, Canana kimdir? Deyirəm, ay balam, bu, bizə deyib ki, mənim adım Canana. Mətə